Noyabrın 9-da Moskvada Azərbaycan və Ermənistan arasında iki yeni sənəd imzalanacağına dair məlumatlar hələ də dövriyyədə qalmaqda davam edir. Bu məsələ xüsusən erməni cəmiyyətində öz aktuallığını qoruyur və yeni razılaşmalar olacağı halda hakimiyyət növbəti kütləvi aksiyalarla hədələnir. Erməni mediası isə yazır ki, son anda force majeure hal baş verməzsə, sənədləri Rusiya Prezidenti Vladimir Putinin vasitəsilə və iştirakı ilə Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan imzalayacaq. Sənədlərdən biri Azərbaycan və Ermənistanın dövlət sərhədlərinin delimitasiya və demarkasiyasına aiddir. Hansı ki, bu sənədə əsasən rəsmi Bakı və İrəvan SSR Müdafiə Nazirliyi baş qərargahının 1920-ci il xəritələrinə əsaslanaraq bir-birinin sərhədlərini və ərazi bütövlüyünü tanıyır. Digər sənəd isə regionda kommunikasiya əlaqələrinin, xüsusilə dəhliz yollarının açılmasının detallarından, eləcə də Azərbaycanla Naxçıvan arasında birbaşa əlaqənin qurulmasından bəhs edir. Erməni siyasi icmaçı Qalus Qriqaryan bu fonda qeyd edir ki, Ermənistanda Qarabağ məsələsi sərhədlərin demarkasiya və delimitasiyasından sonra tamamilə gündəlikdən çıxarılacaq. Sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı sənədlərin imzalanması ilə Ermənistan dövləti rəsmi şəkildə Qarabağı Azərbaycan torpağı kimi etiraf etmiş olacaq. Bu yaxınlarda Nikol Paşinyan etiraf edib ki, Zəngəzurda müəyyən əraziləri Azərbaycan tərəfinə təqdim edib. Paşinyanın sözlərinə görə, bu qərar hərbi əməliyyatların yenidən başlanmaması üçün verilib. Hazırda Bakıda nəinki Zəngəzur dəhlizi barədə söhbətlər dolaşır, həm də Azərbaycan tərəfi Zəngəzur dəhlizi layihəsinin əməli surətdə həyata keçirilməsi ilə məşğul olur. İndi isə keçək Təhlükəsizlik Şurasının katibi Armen Qriqaryanın bu günlərdə bəyan etdiyi fikirlərə. O deyir, Ermənistan demarkasiya və sərhədlərin delimitasiyası prosesinə başlamağa hazırdır. Bu isə o deməkdir ki, qondarma arsaq məsələsi bir dəfəlik bağlanıb. Və biz ermənilər etiraf edirik ki, bu Azərbaycan torpağıdır. Qarabağdakı qondarma qurumunun nümayəndəsi Metaksi Hakopyan da qeyd edir ki, İrəvanın yanaşması artıq dəyişib. Onun sözlərinə görə Nikol Paşinyan Azərbaycan torpağı hesab etdiyi üçün Qarabağa gəlmir. Birincisi, Qarabağa gəlməyərək Azərbaycan hakimiyyətinə göstərmək istəyir ki, onlarla ahəngdar şəkildə işləyir. Yəni, Qarabağ mövzusunu bağlayıb. Həmçinin yayılan xəbərlər var ki, Azərbaycan hakimiyyəti tərəfindən Qarabağa gəlmək Ermənistan hakimiyyətinə qadağan edilir. Müxalifətin buna qarşı fəaliyyətini bloklamaq məqsədi ilə erməni mətbuatı yazır ki, ölkə iqtidarı rəqiblərini inzibati yolla sıradan çıxarır. Qarabağ qəzeti bu xüsusda yazır. Niyə Ermənistanın hər yerində bu çirkin və biabırçı üsuldan istifadə olunub? Axı 2 il həbsdə yatmış, bütün kriminal siyasi təqib arsenalını öz üzərində hiss etmiş bir adam kimi Nikol Paşinyan o üsulu başqalarının üzərində işlətməkdən çəkinməli idi. Axı o hakimiyyəti qeyri-şəffaf iş tərzinə görə tənqid edib, xalqı dürüstlüyə, legitimliyə çağırıb. Aldadan demagogluq edən xalqı isə vecinə almayan məmurları isə mismarlayıb. Bu sualların cavabı yəqin ki, birdir. Nikol keçmiş xatirələrini silib və keçmişin səhifəsini bağlayıb. Bununla belə artıq İrəvanda hakimiyyət əleyhinə mitinglər başlayıb. Aksiyaların səbəbi noyabrın ilk 10 günlüyündə imzalanacaq Ermənistan-Azərbaycan sülh sazişinə maneə törətməkdir. Hatırladaq ki, bundan öncə şərəf duyuran və Hayastan bloklarının sədrləri olan Robert Köçəryan və Ser Sərkisyan Azərbaycanla imzalanacaq sazişlərə etiraz əlaməti olaraq xalqı küçələrə səsləmişdi. Köçəryanın sözlərinə görə imzalanacaq saziş Ermənistanın bir dövlət olaraq gələcəyini şübhə altına alır. Köçəryan əsas aksiyaların azadlıq meydanında 9 noyabrda olacağını bildirib, ancaq o, bu mübarizəyə erməni xalqının aktiv dəstək verəcəyinə inanmadığını da dolayısıyla bildirib. Onun sözlərinə görə bundan ötürü xalqı mübarizəyə inandırmaq lazımdır.